Aziz qəsəbəsidir. Xatım əlimin müşayiəti ilə biz bugün vətən torpağına ayağımız dəyir. Qovədizdəyik, azad olmuş torpaqdayıq. Ancaq bizi təəssüfləndirən bir şey tamaşaçıların diqqətinə çatdırmaq istədik. Qovədizdə çox evlər yanıb. Çox yeri yandırıb düşmən. Amma hamısını yandırıblar. Amma Fatullah müəllimin deyəcəyi bircə faktı öz dili ilə tamaşaçılara çatdırmaq istəyir. Buyurun Fatullah. Bak görün, çəkin oranı, bak çəkin oranı, çəkin o birini. Görün nə günə salıblar, bak bunların hamısını yandırıblar. Bir dənə buna əl vurmayıblar. Bu biz kim evidir? Xeyr. Xalq şəhbəsinin sədrin evidir, Horadis. Bak görürsünüz, bunu, bu fikirləşməyə çox şey lazımdır, ha, nəsə də. Fikir verin, bir daşına da, bir yerinə də əl vurmayıblar. Gözmüncünü saxlayıblar da onun üçün. Ümumiyyətlə bizdə bu deyirlər, qısırı, yandı, təxribatdı. Bundan əlaqədar olaraq çox fikirlər söylənilir. Orada qabaqda bir yerdə də var. Onun da sağ qalıb. Deyirlər ki, onun sahibi ermənilərlə qohumluğu var. Yəqin ona görə sağ qalıbdır. Eşidirsiniz, baba, vuruş gedir. Bax, orada bir dəqiqə döyüş gedir. O pulemetlər də atanlar. Təxminən, biz on, həmin atan yerindən təxminən 500-600 metr aralıyıq. Bax, bu yanda başa bax. Krupni kalibrin pulemet var. Bizimkilər də atanlar, yoxsa olar? Bizimkilərdir. Orada streçni boy deyirlər. Qarşı-qarşıya durmadı, üzbəyiz döyüş keçir. Bu da bizim artilleriyamızdır. Bizim artilleriyamızdır. Bir dənə xahiş edirəm, yoldan qırağa çıxmayın, ha. Get, get, nə qədər sən, amma yoldan qırağa çıxmayın. Fətullah müəllim, biraz mövzudan kənar da olsa, bax, bura kalyaska düşüb. Bu, evin əsyaları da görən, yoxsa nəsə bir düşmənin o alçaqlığının bir nəticəsidir. Burada nəsə ölüm itim olub mu? Bizim nədir bunlar, kalyaskalar? Bunlar deməli, evləri soyurlar, qarət eləyirlər. Hamısını bu kalyaskada o da yüklüyürlər ki. Ondan sonra apara bilmədiyi üçün bu kalyaskaları eləyirlər, gətirirlər. Biz də qəflətən hücum eləyəndə bunlar, bax, bunları hamısını qoydular, qaçıblar. Qabağa baxın, görün nə qədər yandırıblar onları. Tozikrağa çıxma! Bəli. Tozik, kənarlar təmizləmir, çıxma qırağa. Yola qoçarsından baxırıq. Hədi biz də iki rəsəndə olmuşuz, da çıxmaq olmaz. O, mina bilinir, hə, nara. Yox, dəşk olur, məktirlər zədən özünü gözləyir. Mənə baxa baxa şey çıxır. Aparmadıqlarında kiveysə, aparmadıqlarında yandırıb var, hə. Karateri qabaq, hə, karateri.